Fırıncı Baba hər kəsi salamlayır. Dəyərli dostlar, əziz izləyicilər. Mən sizə bu günləri İtalyan reseptində ev sayağı pizza hazırlayacağım. Gördüyünüz kimi bu ingredientlər hal-hazırda doğranılır, hazır vəziyyətə gətirilir. Margaritos. Daha sonra xəmir bu qaydada əlindən açılır və listin içinə əlavə olunur. Listin içinə əlavə olunandan sonra üzərinə ketçup əlavə edirəm. Dad dəyişikliyi olaraq mən biraz mayonez əlavə etdim ki, dadı dəyişsin. O zövqdən asılıdır. İstəsəz əlavə edə bilərsiniz, istəməsəz etməzsiniz. Və qaşıqla hər tərəfə yayıram ki, heç bir boşluq qalmadı. Gördüyünüz kimi. Daha sonra mozzarella pendiri əlavə edirəm. Axma mozzarella pendiri. Pişəndən sonra doğrayanda o axsın. Daha sonra rəngli biber əlavə edirəm. Şirin biber görünüş değişsin deyə, gözəl görünüş alınsın. Göbələk əlavə edirəm. Hər tərəfə boşluq buraxmadan. Daha sonra toyuq filesi, qaynadılmış toyuq filesi əlavə edirəm. Səskə əlavə edirəm. Hazırladığım pizza mix pizzadır. Və sonda olaraq pomidor əlavə edirəm. Sonra olaraq mozzarella pendirini əlavə eləyib bişirməyə qoyuruq. Və bu da hazırdır. Nuş olsun. Təşəkkür edirəm hər kəsə.